İmişli rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə İmişli Cəfərli Əliqullar avtomobil yolunun 3-cü kilometrliyində rayonun Cəfərli kənd ərazisində qeydə alınıb. Belə ki, rayonun Yalavac kənd sakini 1988-ci il təvəllüdlü Mirzəyev Zaur Malif oğlu idarə etdiyi VAZ 2106 markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirib və avtomobil yoldan çıxaraq su kanalına aşıb. Qəza nəticəsində sürücü və avtomobildə olan sərnişin rayonun Cəfərli kənd sakini 1988-ci il təvəllüdlü Məmmədov Nicat Seydəli oğlu suda boğulub. Avtomobildə olan digər iki sərnişin Yalavac kənd sakinləri 1994-cü il təvəllüdlü Mustafayev Elvin İslamoğlu və 1991-ci il təvəllüdlü Mehdiyev Eldəniz Ədalət oğlu müxtəlif xəsarətlərlə İmişli rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.